İzafi xərclərə son qoyulma aldı ölkədə. İzafi xərclər nədir dostlar? İndi sizin diqqətinizə bir məlumat oxuyacağım. 2020-ci ilin fevral ayında Azərbaycan Mərkəzi Bankının yeni inzibati binasının detallı layihələndirilməsi və tikintisi üçün tender elan edilib. Vah, gözümüz aydın. O qədər böyük bir pul siyasətimiz var ki, hələ biz Milli Bankımıza bir dənə də əlavə bina tikirik. 2021-ci ildə Türkiyənin Tekven İnşaat və Təsisat şirkəti tenderin qalibi olub və onunla 218 milyon avro dəyərində müqavilə imzalanıb. 218 milyon avronda təxminən 440 milyon manata yaxın, yəni yarım milyarda yaxın dostlar. Fikir verin. Tekven İnşaat bundan əvvəl Sokar Tover və Bakı Olimpiya Stadionu tikintisi də həyata keçiribdir. Bakı Olimpiya Stadionu bu günlərim bir göz dağı kimin Azərbaycanlıların göz dağıdır. Qalıb orada bax belə baxır xəsrətlə ona. Ona xərclənən 100 milyonlarla, bəlkə də milyardla pul göyə sovurulmuş oldu. Kristal Hall demişik ki, bir daha Eurovision keçidə neçə 100 milyon pul getdi. Burada baseynlər tikilib. Hamısı getdi qardaş. Kimə lazım idi bunlar? Bu qədər ölkədə idman şeyləri tikildi. Komplekslər tikildi. Azərbaycan sakini, Azərbaycan vətəndaşı, gənci o komplekslərdən istifadə edə bildimi? Eləyə bilmədi. Niyə eləyə bilmədi? Çünki icazə vermədilər. Sadəcə onlar ona görə tikildi ki, dövlətin pulu mənimsənilsin. Yeyilsin ortadan. İndi isə məlum olur ki, Azərbaycan Milli Bankının Bakı şəhər nizamı rayonunda yerləşən yeni inzibati binasının inşası üzrə baş podratçı təşkilatla bağlanmış müqaviləyə əsasən 242,1 milyon manat və tikinti simetaları daxil olmayan digər kapital qoyuşlarına aid yerinə yetirilmiş işlərə 39,8 milyon manat pul ayrılır. Yeni binanın təhvil verilməsi üçün baş podratçı təşkilatla bağlanmış müqavilə çərçivəsində yerinə yetirilən işlər üzrə 355,1 milyon manat ayrılması nəzərdə tutulub. Bundan əlavə Xəzinə Mərkəzinin müvafiq avadanlıqla təchizi və quraşdırılması, habelə inzibati binanın mebel və avadanlıqla təmin edilməsi üçün 132,9 milyon manat pul xərclənəcək. Xərclənən və xərclənməsi nəzərdə tutulan vəsaitlərin toplam həcmi 770 milyon manat təşkil edir, qardaş. 25 milyard dövlət büdcəsi olan bir dövlətin Milli Bankına 1 milyard dollara yaxın binanı niyə tikməliyik biz? Biz tikməliyik ki, deməli, Elman Rüstəmov milyarder olsun. Moşunu kinoonda demişkən, anası ölmüş, o yetim deyir. Deyir ki, Tanrıverdi daha gedib müharibədə vuruşub ki, biz mən burada gedəm 100-100 vuram. Rasim gedə fit çala orada, narkotikin sata. Moşu da ciz-ciz otura. Xoşbəxtlik axtara. İndi belə çıxır ki, biz burada acından ölməliyik. Ağzımızın iyini ona buna verməliyik. Amma Milli Bankın prezidentləri, işçiləri yüksək əməkli ilə Azərbaycan vətəndaşından 10 dəfə, bəzən 20 dəfə, bəlkə 30 dəfə artıq əməkli almaqla həm də bu cür möhtəşəm bir binada oturmalıdır. Niyə, qardaş? Onun məndən nəyə artıqdır? Bəlkə bu ölkə üçün elə bir işlər görüblər ki, həqiqətən bizim ona borcumuz var. Açıqlansın mı, bilinsin. Qoy millət görsün ki, kimin qarşısında baş əyməlidir. Kimdir onun arxasında duran, dayağı olan?